InnoWeek İnnovasiya Həftəsi çərçivəsində Roboday Festivalı keçirildi. Qeyd edək ki, bu festival Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi və Azərbaycan Robotexnika Mühəndisliyi Akademiyası İnnovasiyalar Agentliyinin təşkilatçılığı ilə gerçəkləşdi. Bildiyiniz kimi, İnnovasiya Həftəsi artıq ikinci ildir Azərbaycanda keçirilir. Sərgidə ölkədə fəaliyyət göstərən bütün STEM təsisatları, yəni robototexnika üzrə tədris aparan qurumlardır. Çoxları özəl şirkətləridir və bu çox müsbət bir haldır ki, artıq özəl strukturu var və bu prosesə qatılıblar. Robototexnikanın inkişafı bu kadr hazırlığını tələb edir. Çoxlu sayda mütəxəssislərin yetişdirilməsi lazımdır və bu artıq məktəbdən başlamalıdır. Bildiyim qədər Təhsil Nazirliyi də artıq bu prosesə qatılıb. Bu festivalda müxtəlif robotlardan ünsiyyət qurmaq imkanı yaradan sərgilər, əyləncə zonası ilə təchiz edilmiş stendlər təşkil olundu. Bugün biz Qarabağ Azərbaycandır mövzusunda layihə hazırlamışıq. Bilirik ki, Qarabağ hər zaman Azərbaycanındır və Azərbaycan olaraq da qalacaq və 8-ci sinif şagirdlərimiz həmin bu mövzuda layihə hazırlamışlar. Eyni zamanda gənc nəslin robotexnika sahəsi üzrə maarifləndirilməsi məqsədi ilə müxtəlif təlimlər, yarışlar və şoular nümayiş etdirildi.